الله سبحانه وتعالى buyurur, قد أفلح من زكاها, artık nefsini günahtan temizleyen uğur kazanmıştı. وقد خاب من دساها, ve onu günahla, nefsini günahla batıran ziyan uğramıştı. İbn-i Qeyyim Rahimullah buyurur ki, yani mana odur ki, yani قد أفلح من زكاها, artık nefsini günahtan temizleyen nicat tapmıştı, kurtulmuştu. Yani o nefs Allah'a itaat etmeyle o nefs kurtulmuştu. O nefs yüksek zirveye, mertebeye çatmıştı. Neyle? Allah'a itaat etmeyle قد أفلح, nicat tapmıştı. وقد خاب من دساها, yani onu günahla batıran ise, yani nefsi günahla zay eleyen artık ziyana uğramıştı. Yani mənası odur ki, yani o nəfs ki Allah'a asi olmaqla, yani o nəfs Allah'a asi olmaqla artık o nəfsi Allah'a asi olmaqla nəfs alçalmış, sınmış və rəzil vəziyyətə gəlmişdi. Yani asili artık nəfsi alçaltmışdı. Budur məna. İhlasla.com saytı tərəfindən təqdim olundu.